Yenidən bugün fərqlənən olacaqmı? Hər şey hazırdır artıq. Loğman. Elnur Cəfərov araya girdi. Elnur. Təhlükəli gəldi Şəfa komandası. Əskər Hüseynov zərbə və gol! Əskər Hüseynov. Elnur Cəfərov yumuşaltdı. Görürdü Əskəri. Bir məhsuldar ötürmə. Əskər Hüseynov bir dəqiq zərbə ilə topu qapıdan keçirdi və hesabı açır. Bir qədər sonra onlar haqqında bəhs edəcəm. İndi bir ötürməni izləyək. Çox yaxşı alanda ötürmə. İbrahim Aslanla. İbrahim qapı qarşısına. Amil Yunanov başla zərbə və gol! Bu da 2. Arda gəlir qollar. Tərlan Quliyev çox yaxşı gördü İbrahim Aslanına. Biri var baxmaq, bir də var görmək. Bir ötürmə isə yaxşı düşündü. İbrahim Aslanlının gerisində qaldı. Uzaq məsafədən bir zərbə. Ona görə də danışdı. Ruslan çox yaxşı keçir rəqiblərini. Ötürmə komanda yoldaşına Amil Yunanov. Ruslan Hacıyevin inamlı oyunu, inamlı mübarizəsi rəqibini aldatdı. Hətta rəqiblərini aldatdı. Ötürmə qapı qarşısına Amil Yunanov dubl edir. Komandasının 3-cü özünün 2-ci qolu. Hesab arasındakı fərq 3-ə yüksəlir. Şəfa komandası artıq 3-0 hesabı ilə öndədir. Elnur. Ötürmə İbrahim Aslanlı başla zərbə. Qapı diri təkrar zərbə. Amil Yunanov tamamladı. Ettirik etdi. Maksimilian Şilder mübarizə apardı. Toxundu amma dəf edə bilmədi. İbrahim Aslanın baş zərbəsi qapı tirinə tuş gəldi. Amil Yunanov qarşısında qaldı. Və hat-trick edir. Fərqi bir qədər də artırır. Elnur çox yaxşı çevirdi topu. Emin Zamanov komanda yoldaşının ön istiqamətində İbrahim Aslanla Amil Yunanov yerlə zərbə. Bu da 4 poker edir. Hələ ki, Sahtaras komandası rəqibin zərbələrini dəf etməkdə acizdir. Artıq özünü toparlamalıdır Sahtaras komandası. Böyük hesablı məğlubiyyətə. Bundan sonra isə Turan Tovuzda da forma şansı tapıb Elnur Cəfərov. Amil çox yaxşı ötürmə etdi ona. Elnur ötürmə ünvana çatmır. Elnur yenidən topladı. Elnur özü zərbə indirdi. Qolu tapdı. Topan almaq mümkün olmadı. Daha öncəki qollarda bir payı bir ötürməsi mütləq ki var idi. İndi isə özü tamamladı. Hesab arasındakı fərqi bir qədər də artırır. Əskər Hüseynov hesab açmışdı. Bu arada təhlükəli bir cəhd. Elnur Cəfərov yerdə qaldı. Hakim penalti nöqtəsini göstərir Loğman Əliyev. Qaydanı pozdu. Maksimilian Şilder qapıda. Elvin Nəsibov yaxınlaşır. Elvin Nəsibov. Hesab arasındakı fərqi bir qədər də artırır. Qollarının siyasına birini daha əlavə etdi Elvin Nəsibov. Küncü nişanladı dəqiq zərbə ilə. Topu qapıdan keçirir. Zahar topladı. Ötürmə komanda yoldaşına Elaris Xəlili. Zərbəni təkrar bir cəhd. Paşayev İbrahim boşdaydı. Onun ön istiqamətində bir ötürmə. Sağ cinata Şəfa komandası təhlükəli gəlir. Elvin ön istiqamətində ötürmə. Elvin. Elvin Nəsibov. Elvin Nəsibov. Dubl edir. Fərqi bir qədər də artırır.
İbrahimlə yaxşı paslaşdılar, yaxşı ötürmələr izlədik. İbrahim Məsuldar ötürməsində Elvin Nəsibov hesab arasındakı fərqi bir qədər də artırdı. Elvin Elnur'un ön istiqamətində yaxşı çevirdi topu. Elnur Cəfərov rəqibin sağına atıb solundan keçdi. Elnur Cəfərov topladı. Elnur Cəfərov geridə müdaxilə və birbaşa qırmızı vərəqə. Saat Aras komandası 8-0 hesabı ilə geridədir və artıq bir nəfər də azlıqda davam edəcək. Ruslan Hacıyev topun arxasında. Ruslan Hacıyev və gol! Və bir qədər də artır. Ruslan Hacıyev də fərqlənənlər siyasına öz adını yazdırır. Ruslan Hacıyev ötürmə Elvin Nəsibov. Ruslan qapçını da aldatdı. Ötürmə verdi, özü zərbə indirmədi. Elvin Nəsibov etdirik edir maça. Və hesab arasındakı fərq də artıq 2 rəqəmliyə yüksəlib 10 oldu. Son cəhdlər, son epizodlar. Bəli, elə hakim bu qarşılaşmanı bitirir. Şəfa komandası səfərdə Saat Aras komandasına 10-0 hesabı ilə qalib gəlir.